Qaqa, sən qaşdan sən çəkmə ya. Bu hələ tələsmə, saxla onu. Tərzdən başda oradan çəkir. Mənim problemimiz nədir bu? Yol. Problemimiz yolla bağlıdır. Ancaq yol. Yolumuz yox, ya yolu yox. Bax, şu uşaq məktəbə gedə bilmir. Ayaqlarımızın ağına baxın, görün nə var. İcraya getdim, xahiş elədim ki, 40 sənə adını həmin o Pərvinin adına versinlər. Siz şəhid ailəsiniz. Hər şey şəhid ailəsi. Onun atasıdır. Şəhidin atasıyam. Həmin o Pərvinin atasıyam. Bəli. Bura hansı küçədir bir üzr istəyirəm? Bura energetika deyirlər, zibilxana deyirlər, nə bilim, hələ bir hələ küçədir. Hələ adı yoxdur bu küçə. Heç bir adı yoxdur. İstəyərdik ki, şəhid aşağıdan qayıdır ki, yolumuz yoxdur, gələ bilmirik. Qalışda da keçmiş olsun. Nə yolumuz var? Bazara getmək lazımdır, məktəbə getmək lazımdır. Bu hər şey, şəhər, burada mağazı yoxdur, yox bir yana getməyə. Burada patlı yana yana, çəkmə gelmək, şəhərə getmək, mağazı da girəcəm. Burada yoxdur çəkilik. Nə kanalizasiyanı çəkən var, nə bir şey. Hər yerə çəkilib, iki dənə küçəyə kanalizasiya çəkilib. Üzr istəyirəm, neçə ildir buralarda yaşayır? Mən kimin aldıdan? 30 ildir mən burada yaşayıram. 30 ildir. Asfalt çəkilməyə, yansa bir yol çəkmək olur. Qəbirsanlıq, mingə çevir qəbirsanlığı var burada yuxarıdadır. Bütün mingə çevir qəbirsanlığı oraya gəlir, maşınlar gələ bilmir. O daşı da cimimizi bununla tökür. Heç bir nə bələdiyyəsi, nə adı, heç kim maraqlanmır. Siz dəfələrlə müraciət edirəm. Eləm ki, mən neçə də? Ancaq körpü var, körpü neçə də? Üç dəfə maşın düşür orda, metalon dəryanda. Üç dəfə maşın düşür. Aslında üç dəfə getim icraya, sonra gəldirək yenə köyünə zarıb beləsinə, maşın zorla keçir orda. O körpü düzəltmək, eləmmi? Biz onu çəkib qoymuşuq. Yalanlar körpü kimi düzəldiblər. Gətirib iki dən qoqda dedirsə, gündəsi beyir. Bax, nəvələr heç biri internetlə bəs keçə bilmir. Ham şəhərə utanır, əyanında palçı gedir, şəhərə girməyə utanır. Şəhərə bu qədər sapona gedir, şəhərə girməyə, adam özü utanır. Qadın yayın vaxtları bura üsunət olur da, üsunət, toz, toz, toz. Yandırırlar, onun içi bura vuranı bir axşam gəl burada çəkəsəmi. Onun içi burada, gəlin qonağı yanda kanıza baxışır. Hələ indi külək yoxdur, bir qırıb külək yoxdur. Birisi birinin yanına gəlir. Bir qabağımıza çıxın, yola körpüyənə qabaqlarına çıxırıq. Gecə kim varsa qalana çıxırıq ki, gələnə qədər skor xəstə ölür. Əslində icra hakimiyyətidir, dövlət orqanlarının borcudur ki, vətəndaşların yaşanması üçün normal şərait yaratsınlar. Valla yazıb ərzə də veririk. Deyirik, deyirlər, düzələcək vəssalam. Heç nə də düzələbilir. Bazın sağdı var. Bax, şəhidin şəkilini aparıb vurmuş. Gör hara vurmuş. O şəhidin şəkilini devlet orqanı eləməlidir. Mən cimin pulunu eləmişim. Onu çəkin, bu datası öz pulunu. Otorun torpağını pulunu eləmişim. Bax, o şəhidin. Şəhidin yanını ciddi alsınlar. Onu orada işıqlandırsınlar. Yanına bir əkili qoysunlar. Mənim oğlum vətən üçün. Mən şu an şəhid olanda devlət siyadı göyə mənə işıq qoydu, öz köçüklə qoşdu. Öz köçüklə mən də qoşa bilirdim. Nə onu? Devlət qoşa da gəlib qoşa bilərdim. Niyə qoşmadı? Yəni bizə kömək eləmir. Kimin pulunu ödədim, qazın pulunu ödəyirəm, işıqın pulunu ödəyirəm. Heç bir yardım, heç bir zədə, heç maraqlanan yox. Ki, burada bu şəhid var, bunun atası var, anası var. Baxın, iki şəhid var. Bax, bir də bu yolu qoydunlar, bax. Beş kim maraqlanan nə asla çəkəmək. O şəhidə görə düzəlsin, bax, o uşaq irəhmə toxusun, onun qulağından su içəndə, onun maraqlanan yerində. Biz heç, biz ölüb gedirik. Oradan keçən maşının tozu bura dümmaz apaq olur. Ağaçları qışda yarış yağmasa, ağapaq da var. Qoy internet çəksinlər, desinlər, Pərvin şəhiddir, ona görə bura internet çəksinlər. Az yaşayış yoxdur. Gedib onu harbisa danışsınlar. Bir belə bağ var. Nə maraqlanan var, nə gələn var. Bu uşaq biz nətər, maşın da yoxdur. Yəni torpağı yəni pismasın, hamısının abudların torpaqlarının bələdiyyədir, icra hakimiyyəti. Görməmiş qadın. Hə, satıblar torpaqları. Hə, bilmirik. Başqa-başqa adamlara da düzdür. İndi yaxşı bu satmışsınız, bunun pulunu üçün 1%-ni bu asfalta versin. Bir qəbirsanlığı, bir qəbirsanlığıdır, bax. Bax, Mingəçevirin qəbirsanlığı, bax, deyib bizim evin arxasına gəlir. Nə qədər şəhərdə varsa bura gətirirlər. Şəhər qəbirsanlıqları doğulub da hamı bilir ki, şəhər qəbirsanlığı bura gəlir. Xatiyə vuran asfalt vur. Niyə vurmur? Necə də belə şikayət olur, asfalt gəldi deyə, ax, qan yandı, dayandı, oranda qazı, o kanalizasiya çəkəndə qazı darmadağında. Maşınlar yolunu verir ki, nə? Məsələ, bir adam ölürdü, nətər gedir? Bax, şəhidi heç kim işıqlandırmadı, heç bir orqan işıqlandırmadı. Atası özü pul verir, onu eləmişəm. Kimin pulundan eləmişəm bunların hamısını?
Ha, o plakat bəli, bu adı mənim oğlumda siz özünüz. Bəli, mənim oğlumda öz cimin pulunu ödəmişəm. Ona mən aktobu hökumət eləməli. Orqan eləməlidir. Devlet eləməlidir. Biz indi sizdən ayrılıb gedib orada da çəkilsə. Orqan eləməlidir onu. Bələdiyyə eləməlidir, kompoz deyirlər, onlar eləməlidir. Kompoz baxır onlara, hər şey kompoz baxır. Mən də sevinərəm ki, oğlumu şəkilin qoydular. Ayrı nə istəyirəm? Mən bir dənə arzu istəyəm odur ki, devlətdən bir qəşək görkər orda. Şəkilin çəkisindən həmin küçəyədə o uşağın adını versinlər. Heç bir küçü yoxdur. Hamı deyir Zibil xananın yanında gir. Valla gələn qonaq. Biz ondan nə istəyirik? Belə şey olmaz. Demirəm məni saxla, mənə pul ver, mənə oğul ver. Həyət gələn günüsü buranı mən çatdırıb təmizlətdim. Baxsınlar, uşaqlar desin nə qəşək gör, bunu hökumət eləyir. Mən ayrı heç nə istəmirəm. Dünya bizə görəcək. Şəhidin ailəsinə qoyulan hörmət budursa, gör indi başqalarına nə hörmət. Gör başqasına nə hörmət edir. Bunu göstər. Dünən stansı mingə çevirək getmişəm. Bir dənə şəhidin şəklini çəkdim. Devlət düzəldir. Gör nə qəşəng. Deyir bələdiyyə nə qəşəng düzəldir. Özüm çünkünə baxdım utandım. Nə də pulumuz yox ki onu yeçək düzəldir. Nəsə yaxşı düzəldir. Gücüm onu keçdi xəyalımda. Allah haqqıdır. Gəlsən yox ki. Heç gəlib var. Amma 5 aydır bir adam ölməmişdən. Apar keçsə. Ha heylə istəyirəm. Oğlumun qəbrini orada şəkilli heylə düzəldir. Görünən pulumuz bir ağadır. Mingə çevirdim dünən çəkib gətirmişəm. Öləndə bayraq elə yürüyüb mağa gətdilər. Meydi ilə keçək mağazına qədər. Gedin bir dənə şəkilini qoyun, bəzi yerlə maraqlıdır. Valla maşını olmasa burada öğlen olsa hiç kim yapmaz. Skoru da gelmez. Skoru gelmir, buraya gelmir. Sizi çağırırsan gelme. Deyin kardeş adresiniz yok, yeriniz yok. Bilmiyorum. Çıkırıp bak o asfalta oradan skorum çıkırıp kabağına getirir burası. İstir gece olsun, istir gündüz olsun. Pergilen. Belediyemiz olsun, yol olsun, devlet organları. Adı yok, yok. Versinler şehitlerin adına diyor, o küçükten o bir şehitlerin adına versinler. İsmail Uygar aşık oldu. Bak bu stansın geçebildiği şehit. Termin Azeroğlu'dur. Versinler her küçüğe bir tane şehidin adını koydu. Şehit de yaşamış. Özümkünün baxıram utanma. Valla imkanım olsa mən de onu keşif düzeldirəm. Bir şehidin şehrini dedesi gildi, qonşu yerişir, o körpün yanında vurur. O biri körpün yanında. Birində bura mən öz cibimin pulundan vurdum. Heç bir şəhət zəddənmir. Allah rəhmət eləsin. Biz bu videonu çəkib adət orqanlara da göndərəcəyik. Allah kömək olsun, qadan ağzı. Umut küsdüyümüz odur ki, şəhid eləsinlər. Biz heç nə istəmirik. Heç onun adını yaşatmırsınlar. Şəkil olsun, adı olsun. Olsa mənim evimin bir oğlu. Vurduk bir oğlu olmaydı, o da şəhid olur. İndən sonra bizə nə lazımdır? Heç mənim kim asılı ola bilər, yoxdur.